Allahın salam olsun sizlərə, dəyərli izləyicilərim. Sizə düz Xırdalan dairəsində, Xırdalanın girişində 3 otaq, şəxsi tikili paket kupça, sot yarımın içində. Özü ipoteka yararlıdır. Sot yarımın içində paket kupça. Həyətinə rahatçılıqla maşın girir. Prosta biraz ağac zadı budamaq lazımdır qardaşım. Evə bir dənə yüngül kosmetika işi lazımdır. Bax, padvalı, görürsən, 7-8 daş kürsüdə şəxsi tikili qoşa daş. Gedək evimizi göstərim. Hə, daxil olduq mənzilimizə, Kərbəlayı. Bax belə geniş, belə bir koridor hissəmiz var, bax qardaşım. Gəl bura gəldin. Evə bir dənə dediyim kimi kosmetik işlər lazımdır. Bir dənə aboydur, bir də o qırağın paduqaları var, ey Kərbəlayı. Bax göstər. Bir dənə onlar qopub, vəsə. O da yəni elə pul aparan bir şey deyil. Ev qismən əşyalı satılır. İstilik sistemi kombidir qardaşım. Bax mətbəx mebelidir. Bu hamısı təchiz olunub. Düz Xırdalanın girişində. Bax, gəl bura, belə bir zalımız var qardaşım. Bax, belə bir zalımız mövcuddur. Şəxsi tikilidir. Yenə dediyim kimi, yəni probka görmək istəməyənlər deyir ki, Xırdalan girişi olsun, şəhərə yaxın olsun. Bax belə bir hamam, sanuzelimiz mövcuddur. Burada da hamamımızdır. Hamam sanuzel yəni ayrıdır. Burada da hamamımızda açıb göstərmirəm. Qardaşım, gəl bura. Belə bir yataq otağımız buradadır və bu da son qiymət deyəcəm qardaşım. Yəni evimizə son qiymət deyəcəm. Son qiymət olaraq paket kupça sot yarımın içində. Düz Xırdalının girişində paket kupça, 3 otaq, sot yarımın içində, həyətin, bacun hamısı qaydasında, cəmi cümlətanı 83 min manat. 83 min manat. 114 əmlak olaraq hər birinizin xidmətindəyik. Allahın amanı olun.